Bugün Azərbaycanda bilik günü qeyd edilir. 2018-2019-cu tədris ilində 165.780 şagird məktəb həyatına qədəm qoyur. Ümum təhsil müəssisələrində ümumilikdə şagirdlərin sayı 1.592.317 nəfər təşkil edir. Bu il 15 sentyabr şənbə gününə təsadüf etdiyi üçün 6 günlük dərs həftəsi olanlar bugün 5 günlük dərs rejimi ilə fəaliyyət göstərən təhsil ocaqlarında isə tədris bazar ertəsi başlayacaq. Birincilər də ilk gündən məktəbə hazırlıqlı gəliblər. Hər gün tezdən dolaram, yatağımı yığaram, çantamı hazırlaram. Mən artıq məktəbiyəm. Ana ata sözündə həm başdayam, sondayam. Azərbaycan deyəndə mən hamıdan öndəyəm. Mən Anna Nikolayevnu çox istəyirəm. O mənə hərflər öyrədəcək. Böyüyəndə polis olacaq. Öz həmkarlarımı təbrik eləyirəm. Bugün birinci sinifə gedən bütün körpə fidan balaları təbrik eləyirəm. Qoy onların gələcəyi uğurlu olsun. Qaradağ rayonu 321 saylı tam orta məktəbdə də birincilər bilik gününün sevincini yaşayıblar. Birinciləri təbrik edən məktəbin direktoru Ceyran Bayramova şagirdlərə uğurlar diləyib, valideynlərinə, vətənlərinə layiqli övlad olmağa arzu edib. Birincilər isə dərslərini yaxşı oxuyacaqlarına söz veriblər. Bugün canım məktəbdir. Mən onu sevən məktəb, canım üyqat məktəbdir. Bizə bəzəkdir. Elmdən verər soraq kitablara özəkdir. Bütün məktəblərdə olduğu kimi Xətai rayonu 17 saylı tam orta məktəbdə də bilik günü qeyd olunub. Təhsil ocağında məktəblilər şeirlər səsləndirib, konsert proqramı ilə çıxış ediblər. Məktəbin direktoru Nazilə Əliyeva bildirib ki, bu il 300-ə yaxın şagird birinci sinifə qəbul olub. Bilik günü münasibəti ilə məktəblilər, valideyn və müəllimlər təbrik edilib. Onlara yeni dərs ilində uğurlar arzulanıb. Daha sonra ilk zəng çalınıb. Xətai rayonunda yerləşən 245 saylı məktəbdə də bilik günü qeyd edilib. İlk dəfə məktəbə qədəm qoyan balacaların çıxışları müəllim və valideynlər tərəfindən maraqla qarşılanıb. Tədbirdə eyni zamanda yuxarı sinif şagirdləri də maraqlı kompozisiya ilə çıxış ediblər. Paytaxtın 293 saylı məktəbində də bilik günü qeyd edilib. Təhsil ocağında 137 şagird birinci sinifə qəbul olunub. Keçən il məktəbimizdən bitirən şagirdlərin 90%-i ali məktəblərə qəbul olunub. Bakı Dövlət Universitetinə, Milli Aviasiya Akademiyasına qəbul olublar. Yüksək balla sevindirici haldır. 261 saylı məktəb liseydə də müəllimlərin, şagirdlərin və valideynlərin iştirakı ilə bilik günü qeyd edilib. Direktor Abuzər Əsədov təhsilə göstərilən diqqət və qayğıdan bəhs edərək, məktəbin məzunlarının qəbul imtahanlarında yüksək nəticələr əldə etdiyini bildirib. Daha sonra birincilər məktəblə tanış olublar. Dinimiz, dilimiz, torpağımız var. Dağımız, çölümüz, irmağımız var. Ey vətən, üç rəngli bayrağımız var. Zirvəyə ucalıb inməyə qoyma. Bilik günü paytaxtın Yasamal rayonunda yerləşən 53 saylı məktəbdə də qeyd olunub. Birinciləri təbrik edən məktəbin direktoru onlara yeni dərs ilində uğurlar arzulayıb. Daha sonra balacalar şeirlər səsləndirib rəqs ediblər. Yurdumdur Azərbaycan, qoluyam, qanadıyam, o mənim doğma anam, mən onun övladıyam. Ona mənim atam da, anam da ana deyir, ona mənim nənəm də, babam da ana deyir. Nizami rayonunda yerləşən 220 saylı məktəbdə də bilik günü qeyd olundu. Məktəbin direktoru təhsil ocağının uğurlarından danışdı. Digər çıxış edənlər bilik günü ilə bağlı birinciləri təbrik edərək uğurlar arzu etdilər. Daha sonra məktəblilərin ifasında şeirlər söylənilib, rəqslər nümayiş etdirildi. Bilik günü münasibəti ilə həm məktəblilərimizi, həm bütün valideynləri, həm bütün xalqımızı ürəkdən təbrik edirəm. Çox yaxşı qiymətlərlə məktəbi başa vursunlar. Nəvəmi də bu məktəbə gətirmişəm. Bu məktəbin uğurlarından xəbərim var. Son illərdə, hətta son ildə daha böyük uğurlar əldə edib. Milli Konservatoriyanın nəzdində fəaliyyət göstərən İncəsənət Gimnaziyasında da bilik günü ilə bağlı tədbir keçirildi. Təhsil müəssisəsinin rəhbərliyi valideynləri, məktəbliləri təbrik edərək yeni tədris mövsümündə uğurlar arzu etdi. Birincilərimiz də ki, Azərbaycanın dəyərli övladları olsunlar, dəyərli vətəndaşları böyüsünlər. Ən çətin sinif birinci sinifdir. Hələ ki, onlar adaptasiya olunacaqlar.
Bilik günü Avropa liseyində də keçirilib. Təhsil ocağına ilk dəfə ayaq basan birincilər əvvəlcə liseyin həyətində öz bacarıqlarını göstəriblər. Balacaların çıxışları müəllim və valideynlərin marağına səbəb olub. Daha sonra birincilər sinif otaqları ilə tanış olublar. Bu sinif mənim 6-cı buraxılışımdır. Arzu edirəm ki, bu balalarım da ağıllı, savadlı, qabiliyyətli, bacarıqlı bir şagirdlərdən və ən əsası yaxşı bir insan olsunlar. Ey biricisən mənim, sən yurdum, yuvam, məskənimsən, demək doğma vətənimsən, ailəm, gördüm, Azərbaycan, Azərbaycan. Necə şagird olacaqsan? Yaxşı. Dərslərini yaxşı oxuyacaqsan? Hə. 297 nömrəli məktəbdə təşkil olunan bilik gününə şagirdlərin çıxışları xüsusi rəng qatıb. Tədbirdə çıxış edənlər bildiriblər ki, ötən il məktəbin şagirdləri qəbul imtahanlarında yüksək nəticələr göstəriblər. Bu illərin gənc nəsli, biliyə var marağımız, bizim həyat yolumuzda ol işıqlı çırağımız, qaldır bizi zirvələrə, fikrimizdə günəş yaxsın. Ankara liseyində də keçirilən bilik günü tədbirində məktəblilər maraqlı kompozisiyalarla çıxış ediblər. Birincilər də məktəbə hazırlıqlı gəliblər. Uzaqda hər yerdə bayrağımızı, yazdı tarixləri, ad sanımızı, tanıttı dünyada varlığımızı. Ola bir sərkərdə, ola bir öndə. Kərəm Ələsgərov, Səbuhi Turan, ATV Xəbər.